Herkese salam. Bugünkü dərsimiz Azərbaycanda yaranan feodal dövlətlərdən biri olan Sacilər dövlətidir. İlk öncə sülalə haqqında məlumat verək. Deməli, Sacilər sülaləsi türk nəslindən idilər və Afşin ləqəbi daşıyırdılar. Xürrəmlər hərəkatını yatıran Afşin həmin nəsildən olubdu və bu dövrdə 9-cu əsrdə xilafətin parçalandığı dövrdən xilafətin tərkibində türklərin rolu, türk sərkərdələrinin rolu artmışdı. Ona görə də, çünki türklər döyüşən idilər, ona görə də bunların rolunun artması gətirib bunlara iqta verilməsinə çıxarmışdı. Çünki döyüşlərə şəddət göstərirdilər, xidmətləri müqabilində iqta verilirdi bunlara. Sacilər dövləti də iqta verilərək yaradılan dövlətlərdən biri olmuşdur. Sülalənin banisi Əbu Sac Divdad olmuşdu. Deməli, bu Saci tayfalarını Mərkəzi Asiyadan Bizansla sərhəd olan əraziyə köçürmüşdülər, çünki döyüşən tayfaları idilər və burada Bizansla sərhəddi möhkəmləndirməyə çalışırdılar. Əbu Sac Divdad deməli 865-ci ildə Zarza yaxınlığında döyüşdə üsyan yatırmışdı və burada türk hərbi dəstələri tərəfindən qaldırılan qiyamı yatırdıqdan sonra öz nüfuzunu daha da artırmışdı. Və bunun müqabilində, göstərdiyi uğurların müqabilində Cənubi Azərbaycan ona iqta olaraq verilmişdi və həmçinin də Bizansa qarşı apardığı mübarizədə qəhrəmanlıq nümayiş etdirmişdi. Və bunun qarşılığında isə Sacilər xilafət xəzinəsinə 120 min dinar xərac ödəyirdilər. Deməli, sülalənin banisi oldu. Əbu Sac Divdad türk sərkərdəsi olmuşdu. Sacilər sülaləsindən, deməli, tayfasından olmuşdu. Afşin ləqəbi daşıyırdı bu sülalənin nümayəndələri. Sülalənin qüdrətli nümayəndələrindən biri isə Məhəmməd ibn Əbu Sac olmuşdu. Əbu Sac Divdadın oğlu olmuşdu. Bir sıra şəhərləri ələ keçirib gürcülər üzərində qələbələr əldə edibdi və 898-900-cü illərdə öz adına pul kəsdiribdi. Əgər hər hansı bir dövlətdə öz adına hökmdar pul kəsdirirsə, deməli, həmin dövlətin yaranması deməkdir bu və Sacilər dövlətinin əsasının qoyulması da Məhəmməd ibn Əbu Sacın adı ilə bağlıdır, dediyimiz kimi, çünki öz adına pul kəsdiribdi. Deməli, Sacilər dövlətinin yaranması 9-cu əsrə düşür. 9-cu əsrin sonunda Məhəmməd ibn Əbu Sac tərəfindən dövlətin əsası qoyulubdur. Sacilər dövləti ilk etnik feodal dövlət olubdu Azərbaycanda. Dövlətin paytaxtı Marağa, sonrası isə Ərdəbil şəhərləri olmuşdu. Yəni Cənubi Azərbaycanı əhatə edibdi. Sərhədləri şimaldan Dərbənd keçidindən, cənubdan Zəncana qədər geniş əraziləri əhatə edibdi. Ən qüdrətli nümayəndələrindən biri Yusif ibn Əbu Sac olubdu. Müstəqil xarici siyasət yürüdübdü. Dövlət daha da qüvvətlənib onun dövründə və 912-ci ildə xilafət xəzinəsinə xərac göndərməyi dayandırıbdı. Bu isə təbii ki də xilafətin asıllığından çıxdığını sübuta yetirir. Xilafət bununla yetinməyib, onunla mübarizəyə başlayıbdı. Müharibədə ilk döyüşdə Yusif 20 min ərəb ordusunu məğlubiyyətə uğradıb. 917-ci ildə yenə ərəbləri məğlub edərək öz adına pul kəsdiribdi və xilafətdən asılı olmayan müstəqil dövlət kimi özünü nümayiş etdiribdi. Sonuncu döyüşdə isə Yusif məğlub oldu və 3 il deməli zindanda saxlanıldı. Azərbaycan əhalisinin ciddi müqaviməti nəticəsində yenidən müstəqil yəni siyasət yürüdəcəkdi və özü sərbəst buraxılacaqdı. Yusif ibn Əbu Sac müstəqilliyini möhkəmləndirmək üçün bəzi əraziləri ələ keçirəcəkdi. Gürcülərlə mübarizə aparıb, Gürcü erməniləri məğlub edib, Ani, Dəbil, Tiflis, Kaxetya öz dövlətinə birləşdirəcək. Tiflis və Dərbənd əmirliklərini, həmçinin də Şirvanşahlar dövlətini Sacilər dövlətinə birləşdirəcəkdir. Dərbənd səddini təmir edəcəkdir. Onu da vurğulayaq ki, Şirvanşahlar dövləti də Dərbənd səddini təmir etdiribdir. Oxşar cəhət kimi götürmək olar.
və ilk türk dövlətidir ki, Azərbaycanı ilk dəfə vahid dövlətdə birləşdiribdir və şimaldan Dərbənddən, cənubdan Zəncana qədər geniş əraziləri əhatə edibdir. Rey şəhərini Samanilərdən geri alıbdır və ərazini daha da genişləndiribdir. Mahmud Qəznəvi də Rey Samanilərdən alıbdır, oxşar kimi götürmək olar. Yəni Samanilərlə mübarizəni Mahmud Qəznəvi ilə oxşar kimi götürmək olar və onun siyasəti nəticəsində ölkə iqtisadiyyatı daha da dirçələcəkdir. Yusif ibn Əbu-Sacın ölümündən sonra dövlət zəifləyəcək, çünki feodallar arasında ara müharibələr baş verəcək. Sonuncu nümayəndə desəm, 941-ci ildə Salari hökmdarı tərəfindən məğlubiyyətə uğradıldıqdan sonra Sacilər dövlətinə son qoyulacaqdır. Deməli, sülalənin nümayəndələri oldu. Əbu-Sac Divdad, Məhəmməd ibn Əbu-Sac, Yusif ibn Əbu-Sac və desəm, ən qüdrətli nümayəndəsi Yusif ibn Əbu-Sacdır. Əsasını qoyan Məhəmməd ibn Əbu-Sac, sülalənin əsasını qoyan isə Əbu-Sac Divdad olmuşdu. Və Azərbaycanı ilk dəfə vahid dövlətdə birləşdirən türk sülaləsi olmuşdu. Dərbənddən Zəncana qədər geniş əraziləri əhatə edirdi. Bugünkü dərsimiz bu qədər. Sağ ol.